Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatmağı üçün bəyənib paylaşmağı unutmayın. Verdiyi açıqlamalarda İmişlidə şəkər zavodunda ailələr üçün tikilmiş yataqxanada ailəsi ilə birlikdə aylıq 124 manat kirayə haqqı ödəməklə yaşadığını deyən İmişli rayonu icra hakimiyyəti başçısı William Aciyevin görün daha nələri var. Bugün Dövlət Təhlükəsizlik Xidməti tərəfindən saxlanılan İmişli rayonunun icra başçısı William Aciyevin sərvəti ilə bağlı mətbuatda siyahı açıqlandı. Belə ki, icra başçısının Bakı şəhəri Həsən Əliyev və Teymur Əliyev küçələrində qiyməti 25 milyon manat civarında olan villa, sahil metrosu üzərindəki çox mərtəbəli binada 5 otaqlı və Nərmanov rayonu Sabit Rəhman küçəsində mənzillərin olduğu bildirilib. Bundan əlavə, icra başçısının İmişli rayonunda və Gəncə şəhərində mənzillərinin olduğu da qeyd edilib. Dubai və Qazaxıstanda milyonluq tikinti biznesləri, İmişli, Daşkəsən, Gəncə, Göygöl rayonu və Bakıda müxtəlif ticarət obyektləri, torpaq sahələri, şadlıq evləri və mülkləri mövcuddur. William Hacıyevin oğlu Məhəmməd Hacıyevin isə öz növbəsində qiymətli avtomobil kolleksiyası var. Belə ki, Məhəmməd Hacıyev 10 PP 369 dövlət nömrə nişanlı Bentley, eyni nömrə nişanlı Land Rover, 90 AA 369 dövlət nömrə nişanlı Mercedes S-Class, həmçinin son model Mercedes Gelandewagen-ə sahibdir. Baş prokurorluğun mətbuat xidmətindən verilən məlumatda Lənkəran və Yevlax şəhəri, Sadlı, Salyan, Daşkəsən və Hacı Qabul rayon icra hakimiyyəti başçılarının, inzibati ərazi nümayəndəliklərinin bəzi vəzifəli şəxslərinin qanuna zidd hallara yol vermələri barədə şəhər və rayon icra hakimiyyətlərindən prokurorluğa daxil olmuş müraciətlərə baxıldığı bildirilib. Belə ki, araşdırmalar nəticəsində Lənkəran şəhər icra hakimiyyəti başçısının Nərmanabad qəsəbə inzibati ərazi dairəsi üzrə nümayəndəsi Rafael Alışovun, Yevlax şəhər icra hakimiyyəti başçısının Qara Məmmədli kənd inzibati ərazi dairəsi üzrə nümayəndəsi Mikail Əsədovun vəzifə səlahiyyətlərindən sui-istifadə edərək Heydər Əliyev fondu tərəfindən imkansız ailələrə göndərilmiş ərzaq yardımlarının paylanması zamanı neqativ hallara yol verib, ərzaq paylarına özünün yaxın qohumlarına, o cümlədən kəndin imkanlı şəxslərinə paylanmasına əsaslı şübhələr müəyyən edilib. Bundan başqa Saatlı rayon icra hakimiyyəti başçısının Saatlı şəhər inzibati ərazi dairəsi üzrə nümayəndəsi Nəsir Qədirovun, Salyan rayon icra hakimiyyəti başçısının Parça Xələz kəndi inzibati ərazi dairəsi üzrə nümayəndəsi Sadiq Dəmirovun və Daşkəsən rayon icra hakimiyyəti başçısının Zağalı kənd inzibati ərazi dairəsi üzrə nümayəndəsi Hətəm Əzizovun vəzifə saxtakarlığına yol verərək xüsusi karantin rejimi qaydalarını pozub sərbəst hərəkət etmək istəyən şəxslərə qanunsuz olaraq araçlar vermələrinə əsaslı şübhələr müəyyən edilib. Hacı Qabul rayon icra hakimiyyəti başçısının Navahı qəsəbə inzibati ərazi dairəsi üzrə nümayəndəsi Namiq Baxşiyev və Qarasu kənd inzibati ərazi dairəsi üzrə nümayəndəsi vəzifəsini icra edən İlknur Hüseynov tərəfindən də eyni xarakterli qanun pozuntusuna yol verilməsinə şübhələr üçün əsaslar müəyyən edilib. Həmin şəxslər müvafiq rayon icra hakimiyyətləri başçılarının əmrləri ilə tutduqları vəzifədən azad edilib. Toplanmış materiallar üzrə müvafiq rayon prokurorluqlarında Cinayət Məcəlləsinin 308.1-ci vəzifə səlahiyyətlərindən sui-istifadə və 313-cü vəzifə saxtakarlığı maddələri ilə cinayət işləri başlanıb. Hazırda həmin işlər üzrə təqsirli şəxslərin dairəsinin tam müəyyənləşdirilərək məsuliyyətə cəlb olunmaları istiqamətində zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir. 190 manat bir dəfəli ödəmə ilə bağlı əsassız şəkildə rədd cavabı alan vətəndaşlar yenidən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə müraciət edə biləcək. Millət vəkili Vüqar Bayramov məsələ ilə bağlı ünvanlanan çoxsaylı suallara cavab verib. Millət vəkili bunun üçün vətəndaşların Nazirliyin elektron postuna və ya məktub vasitəsilə şikayət ərizəsi göndərə biləcəklərini bildirib. Heç vaxt avtomobili olmayan vətəndaşların adına sistemdə avtomobil olduğu göstərildiyi üçün həmin vətəndaşlara 190 manat sosial müavinət təyin edilməyib. Bu kimi halların texniki problem ucbatından baş verdiyini bildirən Vüqar Bayramov, belə hadisələrlə qarşılaşan vətəndaşların Nazirliyə yenidən müraciət etmələrini qeyd edib. Artıq bir dəfəli ödənişlərin təyin edilməsi üçün qeydiyyat tarixinin bitməsinə baxmayaraq, əsassız rədd cavabı alanların yenidən müraciət edə biləcəklərini də vurğulayıb. Milli Məclisin bugün keçirilən plenar iclasında deputat Sabir Rüstəmxanlı ilə həmkarı Musa Qasımlı arasında mübahisə yaşanıb. Buna səbəb isə pandemiya dövründə yardımlı rayonunda əhaliyə yardım ərzaqlarının çatdırılmaması iddiası ilə bağlı olub.
Bugün parlamentin iclasında yardımlıdan seçilən deputat Musa Qasımlı çıxışı zamanı seçildiği rayonda ərzaq paylarının ünvanı üzrə çatdırıldığını və bu məsələ ilə bağlı heç bir problemin olmadığını bildirib. Daha sonra çıxış edən Sabir Rüstəmxanlı isə deyilənləri təkzib edib. Yardımlıda əhali üçün ayrılan ərzaqların ünvanlara çatdırılmaması ilə bağlı mətbuatda obyektiv çıxış etdiyini vurğulayıb. Bu barədə isə insanların müraciət etdiyini və onların adından danışdığını qeyd edib. Musa Qasımlının icra başçısının adından danışdığını, seçicilərdən isə xəbərinin olmadığını və ona kəndlərdə yaşayan əhalidən bu barədə soruşmasını tövsiyə edib. Musa Qasımlı isə öz növbəsində Sabir Rüstəmxanlıya 25 il deputatlıq müddətində 25 yetimin qapısını açmayan adamın millət adından danışmağına haqqı olmadığını və bunun çox miskin göründüyünü bildirdi. Qafqaz Müsəlmanlar İdarəsinin sədri Şeyxülislam Allahşükür Paşazadə Amerika Birləşmiş Ştatları prezidenti Donald Trump'a müraciət edib. Müraciəti zamanı Allahşükür Paşazadə Amerika Birləşmiş Ştatları prezidentindən İran İslam Respublikasına qoyulan sanksiyaların götürülməsini rica edib. Belə ki, Allahşükür Paşazadə humanizm və bəşəri həmrəlik naminə İran xalqına qarşı sanksiyaların dayandırılmasına, pandemiya dövründə bütün qadağa və məhdudiyyətlərə moratorium qoyulmasına, İran xalqının təcrid və böhrandan azad olmasına dair qərar vermələrinə dair müraciət edib. Şeyxülislam müraciətini isə belə bildirib. Stat: Dünya bizim ümumi evimizdir və bu evin həyatı düzəni siyasi xadimlərin verdiyi düzgün qərarlardan asılıdır. Mən ümid edirəm ki, dünya dindarlarının müqəddəs bayramları Pesax və Pasxa dönəmində, eləcə də mübarək Ramazan ayının başlanması ərəfəsində siz şəxsinizə xas olan alicənablıqla müraciətimizə müsbət yanaşacaq, verdiyiniz ali qərarla böyük bir insan fəlakətini aradan qaldırılmasına imza atmış olacaqsınız. Bu, bütün dindarların ümidi və bəşəri sülh üçün etdiyi dualardır. Statın sonu. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.